hərəkət, ürək döyüntüsü, gərginlik. Rəqs onların ehtirasıdır. Hər çıxışda elementlər musiqini, gənclər isə səhnəni fəth edir. Bu qələbənin bir adı var, Nero. Ritimlərlə nəfəs alan bu 7 gənc ölkənin ən tanınan hip-hop ifaçılarıdır. Şov baleti Rusiyanın məşhur Todas rəqs məktəbinin yetirmələri idarə edir. Nərgiz və Emin. Bizim qrup 2007-ci ildə bir araya gəldi. Bu da 2006-cı ildə Todas rəqs studiyasının Bakı filialı elə oldu ki, bağlandı. Qərara gəldik ki, öz qrupumuzu yarada. Elə qərara gəldik ki, qrupun adı da bizim öz adlarımızın ilk birinci hərflərindən ibarət olsun. Ona görə də Nero yarandı. Nero, Nərgiz, Emin, Rumiya, Alisa. Nero'nun üslubu elegant estrada və xaoslu küçə rəqslərinə əsaslanır. Şov balet dünya rəqslərinin elementlərini sintez edir. Tam heyəti 8 nəfərdən ibarət olan qrupda gənclərin əksəriyyəti həvəskar ifaçılardır. Peşəkar rəqs təhsili almasalar da, qrup üzvləri sənətdəki hər yeniliyi izləyir və tətbiq etməyə çalışır. Bu da Nero'nu rəqs səhnəsinin birincisinə çevirir. Təəssüf ki, Azərbaycanda belə bir rəqs master klasları az keçirilir, az bura xoreoqraflar dəvət olunur. Ona görə də mən tez-tez Rusiyaya gedirəm, Ukraynaya gedirəm. İnternetdə hər zaman xoreoqrafların master klasları keçirilir. Elə bil ki, yazılır ki, harda nə vaxt keçiriləcək. Biz o məlumatı alırıq. Biletləri də alırıq, hökmən geri ora. Qrup üzvlərinin sözlərinə görə hər səfər, hər geyim, bir sözlə onları bu sənətdə yaşadan hər şey qrupun öz hesabınadır. Nero solistləri sadəcə öz vaxtlarını deyil, ciblərini də bütünlüklə rəqsə verirlər. Amma rəqs də onlardan öz mərhəmətini əsirgəmir. Bir gün belə deyək, qonşumuz bizə xəbər verdi ki, mənə ki, təzə qrup açılır. Rəqs eləmək istəmirsən, bu da çox böyük həvəslə qaçdım. Rəqs həm sağlamlıqdır, həm yəni, işimizdir, həm belə deyək, həm hobbidir, həm hər şeydir. Nero bir neçə il ərzində çoxlu sayda həvəskar gənci peşəkar səhnəyə gətirib. Solist Emin Hüseynov əmindir ki, istəyən hər kəs rəqsi öyrənə bilər. Uşaqlar, təzə bir hərəkət göstərirəm. Hip-hop hərəkətlərdən biridir. Adı Running Man. Qaçan insan adlanır. Görün, nə inirik. Böyle yan durun. Biz qaçacağıq, amma ondan qabaq sadəcə addımları öyrənək. Edirik sizdən. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. 5, 6, 7, döndü, 1, 2, 3, 4, 5, 6, 7. Növbəti hərəkət adlanır Bart Simpson. Simpson cizgi filmlər, Simpson ailəsidir, cizgi filmlərə orada ən əsas rolu oynayan, çəkilən Bart-a aiddir. Hərəkətlər, indi ayaqları birinci göstərəcəm. Görün, nə inirik. Ayaqlarımızda eləyirik slide, sola, sağa, elə bil eləyirik. 1, 2, 3, 4, dizi açın, dizi açın, slide elin, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, əllərə baxın, biz sağa gedəndə əllərimiz əks tərəfə, sol tərəfə gedəcək, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, indi görün. Əlləri biraz çətinləşdiririk, eləyirik. 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2,
3, 4, 5, 6, 7, 1. Qrupun yeni layihəsi Nero haqqında filmdir. Konsertlərin az olduğu ərəfədə solistlər kamera qarşısına keçir. Öz hekayələrini lentə yazırlar. Yəqin bu filmə şov baletin ölkəmizdən kənarda qazandığı uğur da daxil olacaq. Nero Gürcüstanda keçirilən rəqs festivalında birinci yerə layiq görülüb. Amma bu gənclərin iş şəraiti rəqsləri qədər mükəmməl deyil. Nero dünya səhnəsinə çıxmağı arzulayır. Qrupun ən azı peşəkar dərslərə ehtiyacı var. Bunun üçün Nero Rusiyanın təcrübəli rəqqaslarından birini paytaxta dəvət edib. Amma bu da qrup üzvlərindən xüsusi maddi hazırlıq tələb edir. Sözün düzü istəyimiz çoxdur festivallara qatılmaq. Ən birinci problem bu maliyyə problemidir. Çünki festivala qatılmaq üçün o başqa internasional festivallara qatılmaq üçün o ölkələrə getmək lazımdır ən azından. Əgər həyata da xoreoqraf quruluş versəydi, heç kəs yıxılmazdı. Hələ ki, onlar gəncdirlər və sadəcə rəqs barədə düşünürlər. Yüngülcə dəstəklə Nero'nu Milli Rəqs Məktəbində yeni cərəyanın yaradıcısına çevirmək olar. Necə deyərlər, rəqsdəki kiçik dəlilik adətən hər kəsə böyük fayda verir. One look in just one touch, and I knew she was the girl for me.